Bəs belə deyək, bax, indi hər hansı bir insan da, məsəl üçün, nəsə bir məhsul satmaq istəyir, həqiqətən satış bacarığı var, bir işi var. Amma istəyir ki, bunu Azərbaycan bazarına da deyil, xarici bazara bunu satsın. Amma Azərbaycanda oturaraq da təbii ki, belə deyək də, dollarla, euro ilə belə bir şey qazansın, pul qazansın. Bunun üçün nəsə bir şey var mı? Nə edirsiniz ümumiyyətlə? Nəsə köməklik göstərirsinizmi yoxsa? Bu bizim nəsə kurs mu var? Necə gedir bu proses? Bu bizim xidmətlərimizdən biridir. Xidmət kimi götürsək, agentliyimizin təklif etdiyi xidmətlərdən. Çox böyük bir portfoliyomuz var. Etdiyimiz işlərin bir portfoliyosu var ki, oradan baxa bilərsiniz. Tutalım ki, bir insan dediyiniz ki, məhsul satmaq istəyir, xaricə satmaq istəyir. Aydın məsələ ki, əgər bu xaricə onu satmaq istəyirsə, xarici bazarda həmin o marketplace-də bunun satma hüququ olmalıdır. Fərz edək ki, bir marketplace bizim məsələn ölkəni dəstəkləmir orada. Dəstəkləyənlər də var. Biz məsələn istəyirik ki, Etsy-də, Amazon-da, Shopify platforması üzərindən, WooCommerce üzərindən xaricə satışlar edək. Bizə bunun üçün ödəniş sistemi lazımdır. Bu ödəniş sisteminin istifadəsi üçün mütləq şəkildə xaricdə şirkət açılmalıdır. Xaricdə biz şirkət açırıqsa, bu xaricdəki şirkətin sahibi bizik, arxa planda bizim sənədlər üzərindən qeydiyyat gedir. Biz bu şirkətə sahib olduqdan sonra artıq biz kirayəyə istənilən adresdə, istənilən şəhərdə, ştatda, regionda rəsmi şəkildə internet üzərindən kirayə biz ofis götürə bilərik. Həmin ofisə, həmin ofisə biz kirayəyə işçi götürür, bizim agent olur orada. Bunlar ya çox münasib qiymətlərə baş verir. Həmin o biznesin telefon nömrəsini alırıq. Bunları əldə etdiyimiz üçün bizim artıq imkanımız yaranır. Həmin o dövlətin banklarından bank hesabı əldə edək. Şirkətimizin adına, şirkətimizin də adresi olduğu üçün həmin o bankdan gələn kartları göndərəcəklər bizim adresimizə və adresin də aylıq kirayəsinin xidmət kimi daxilində gələn paketləri, sənədləri bizə shipping etmək kimi bir imkanımız yaranır. Və biz bu yolla da əldə edirik sənədlərimizi, bank rekvizitlərimizi, kartlarımızı Azərbaycanı tərk etmədən. Və bundan sonra həmin bu rekvizitlərin imkanı ilə biz başlayırıq o marketplace-lər və platformalar üzərindən satışları artıq həyata keçirməyə. Onda elə çıxır ki, məsəl üçün, sən əgər belə deyək də, mənə başa düşdüm ki, fiziki şəxs kimi, yəni maraqlı deyil, daha çox hüquqi şəxs kimi daha yaxşı olar orada açmaq. Bir də ki, açandan sonra da sən istənilən artıq marketplace-də sən yerləşdirə bilərsən, çünki sənin hüquqi sənədlərin var bunun üçün, düz başa düşdüm mü? Fiziki şəxs kimi mümkündür. Məsələ nə yerdədir? Sadəcə olaraq, fiziki şəxs kimi biz onu açdıqda nə baş verir? Biz əgər orta hesabı desək, aylıq dövriyyəni 3-5 mindən yuxarı gətiririksə həmin ödəniş sistemində, zatən bizim əldə etdiyimiz qazanc bloklanacaq və bizdən biznes gördüyümüzü anladıqları üçün tələb olunacaq ki, biznes fəaliyyəti üzrə sənədləşməni yükləyək bura. Ki, həmin o bloklanan pulumuz yenidən açılsın və biz işimizi davam edək. Fiziki şəxs kimi biz bu aralıqda ödənişlər götürə bilərik. Bundan yuxarı ödənişlər istəyir isə, inkişaf istəyir, brend isə, biz artıq mütləq şəkildə hüquqi şəxs kimi, bu 3-5 mindən daha yüksək bir dövriyyə istəyir isə. Və bəli, əldə etdikdən sonra bu sənədləri ağlımıza gələ biləcək istənilən növ dünya səviyyəsində olan marketplace platformalardan istifadə edə bilirik. İzləyicilərə də nəzərinə çatdırım ki, marketplace bizim dediyimiz, yəni Shopify, Amazon... Shopify, yox, Amazon, məsələn, eBay, Amazon, Etsy, bunlar marketplace gedir. Hara ki, biz məhsulumuzu yerləşdiririk və bu saytların öz trafiki var. Bu saytlara insanlar daxil olur məhsul almağa. Bir də var platforma, məsələn, WooCommerce, Shopify, BigCommerce, Squarespace. Bu platformalar isə bizə imkan yaradır, xüsusi bir aylıq paket ödəniş etməklə öz onlayn şopumuzu açaq. Bu o deməkdir ki, bizim mağazinə daxil olan olmayacaq. Bundan əlavə, bizim reklam büdcəmiz olmalıdır ki, o mağazamızı reklam edək, müştəri gətirək. Qeyd etdiyim marketplace-lərdə hər satışa görə həmin o marketplace komissiya götürür bizdən. 5-30% arası dəyişir marketplace-ə görə. Bəli, biz reklamı bacarırıqsa, həmin o xərc bizdə olur reklam xərci və bizim öz mağazamız olur. Fərqləri nədir? Fərqləri odur ki, biz hər satışda, marketplace-də müştərinin rekvizitlərini əldə edə bilmirik. Biz bilmirik bizdən kim aldı, e-maili nədir, nömrəsi nədir, harada yaşayır, cinsi nədir və s. və ilaxı.
Digər variantda isə biz bu məlumatları əldə etdiyimiz üçün ikinci, üçüncü, beşinci satışı ona edə bilirik. Daimi müştəriyə çevirə bilirik, data toplayırıq və zamanla brend deyildiksə belə fəaliyyətimizdə brendləşməyə doğru gedirik. Mən də başa düşdüm ki, onda Amazon üzərindən bu daha çətindir də. Düzdür, biz Amazon üzərindən hədəfləyə bilmirik də kütlənə görə. Qəti. Biz Amazonda bəli, reklamlar var Amazonda. Məsələn, biz axtarışda yüksək pillələrdə dura biləcəyimiz reklamlar var. Belə bir fikirlər var. Amazon yaxşıdır, yoxsa Shopify, yoxsa Squarespace, yoxsa falan filan. Bu bir düz düşüncə deyil. Əgər biz marketingi bilmiriksə, əsasən də targetingi belə deyək. Targeting nədir? Sosial şəbəkələrdə reklam vermək, hədəfləmə. Əgər biz bu reklamları verə bilmiriksə, təcrübəmiz yoxdursa, data toplama biliyimiz yoxdursa, qabiliyyətimiz yoxdursa, bilmiriksə bunu necə etmək lazımdır? Əlbəttə ki, bizə marketplace sərf edir. Biz bunu biliriksə, aydın məsələ ki, can atacaq bu biri varianta. Söhbət də burasındadır ki, marketplace-ləri götürsək, fərz edək ki, bir ayaqqabıdır. Bu ayaqqabının aylıq 5000 dəfə axtarışı var Amazonda deyək ki. Ən yaxşı halda biz bunu 3500 dəfə sata bilərik. Digər bir pay hissəsi ikinci, üçüncü yer aparacaq. Amma bu bir variantda biz onu artıq dünya səviyyəsində göstərici olmayan sayda satışa çıxarda bilərik. Aylıq fərz edək 50-100 min dəfə sata bilərik. Belə bir məqamlar var. Hər bir variantın öz üstünlüyü, öz belə deyək, çatışmamazlıqları var. Bəli.